و هذا هرم خوش ودي السي Salam Qurban bəy, axşamınız xeyir. Hər kəsə burdan salamlayıram, axşamınız xeyir olsun. Bəli, Qurban bəy, mən istədim ki, elə seçkilərdən dün demişdim, qrupda da atdım, sizə də səs atdım ki, belə bir vəziyyət yarandı. Seçkilər, yəni bilirsiniz, imzaları toplayıb tam vermişəm, qəbul eləyiblər. Ayın 30-u hesab nömrəsində açdırıb Beynəlxalq Bankdan vermişdim. Ancaq bu günləri dünən çağırmışdılar ki, sabah saat 10-da gələrsiz, yəni sizin verdiyiniz o imzaları yoxlanılıb, səhvin düzü araşdırma gedib. Nəticəsi kimi? Yəni belə deyək, nəticəsində Qurban bəy, mənə heç bir təlimat, orada mən vərəqləri götürəndə heç bir şeylə mənim bunu belə eləmək olar olmaz, olmamışdır. Vərəqin birini bilirsiniz siz, özüm dedim sizə. 10 dənə imza vərəqi verilmişdi. Həmin imza vərəqin rayondan bir qız vardı, sağ olsun, dedi, mən dəstək tutu, öz tərəfimizi qol çətirib verəcəm. Ərzanım kömək eləmişdi, kəndimizdən bir gəlin dedi, mən kömək eləyəcəm, sadə tez bir müddətdə imzaları toplayaq, verək. Həmin rayondan olan qız elə ki, verirdi ki, Allah sənə özün yaz, qol çək. Məsələn, aparın orada yazın, qol çəkin, gətirin vəsqənin üzrünə. Eləsə olmuşdu ki, adın familiyasını yazıb, atasının adını yazmamışdı və yaxud da ki, vəsiqənin nömrəsini yazmışdı, ya bitmə tərxin, ya da və yaxud da etibarlıq yazılmalı idi, onu yazmamışdı. Yəni, vərəqi artıq baxdım, birinci elə bildim ki, ağardıcı aldım, üstündən yazdım ki, bunu mən belə düzəliş edeyim. Sonra dedi ki, müşrik dedi, sağ olsun, Məhbədi müşrik dedi ki, Valda xala, ağardıcıdan istifadə eləmək olmaz. Mən onda getdim. Bir dəqiqə, Valda xala, bir dəqiqə. Ağarsa nədir, başa düşmədi? Ağardıcı, Qurban bəy, hansısa bir qaralama olanda hərf səhvi düşəndə ağardıb hərf səhvi düzəldirsən, onu deyirəm. Niyə olmuş? Harada yazıb, o qadağandı. Hə, qadağandı deyir. İnanırsınız, Qurban bəy, mən bir D hərfini birdən olur ki, tez-tez yazanda Rusun D ilə bu biri D birdən quruq aşağıda orada dəyişik saldıram. Mən əlimdə ağardıcı vardı, o aşağı çəkilən hissəni belə ağartmışdım, yuxarıda quruq yuxarı çəkmişdim. Yəni deyilə ki, bax, burada ağardıcı istifadə eləmişsən. Bu da yanlışdır. Neçəsində eləmişsiniz? Birində bir elə bir hərf səhv, amma bir dənə bir nəfərin ad familiyası bütün üstündə. Neçə imzada ağartma olub? Bir imzada ümumiyyətlə bir nəfərin bütün adı, yəni o silinib təzdən ayrısını yazmışdım üstünə. Bir də bir yerdə də bir dənə hərfdə ağardıcı belə toxundurmuşam. Yəni cəmi iki imzada elə şeydən istifadə eləmişsiniz? Bir də, yəni o şeydə mənə 11 dənə xırda aparar, mən bunun üstünə 2 dəfə yazmışam bir xırdaca, bir yəni ki, qələm yaxşı yazdım, 2 dənə çəkəndə bir az qara kimi düşürdü. Nə böyük, bunlar hamısı dedi, xırda aparar şeydi, yəni 11 dənə, 4 dənə imzanın, nə bilim, birinin adı yazmışdı, vəsiqənin nömrəsinin qabağına yaddan çıxıb qalıb yazılmamışdı, biri belə səhv çıxdı. Yəni, bunlar mən 450 imza lazımdır, 500 imza vermişdim. Tutaq ki, bunun 11 dənə seys olsun, xırda para. Amma əsas məsələ nə dəydi? Əsas məsələ, yəni, mən dedim ki, deyin, görmün, mənim burada səhvim ola bilər də, siz burada əsas səhvim nədir? Bir dəqiqə, Vadi xanım, bir dəqiqə o bir məsələ keçməmişdən öncə bir şey deyim. Dostlar, bu Vadi xanımın dediyi məsələlər ki, var, bunların heç biri namizədi qeydə almaqdan imtina üçün əsas ola bilməz. Niyə? Konstitusiya məhkəməsi yəni ki, günlərin bir günü bu seçki məzəlləsini elə əndirabadi yazıblar ki, indi 91-ci maddəni mən izah edəndə deyəcəyəm. Konstitusiya məhkəməsi bu maddələrin çoxuna izahat verilməlidir ki, bu necə başa düşülməlidir. 450 imza toplanmalıdır. Getdi mən imzanı topladım. Kiminsə şəxsiyyət vəsiqəsinin seriyası ya nömrəsi yadımdan çıxdı. Yazmadım. Sizcə bu əsas ola bilərmi imtiniyə? Adamın adı soyadı bəlli, imzası yerində. Əgər bu dövlətin, bu rejimin niyyəti qanunu seçki getirməkdirsə, telefonu qaldırır vətəndaşdan soruşur ki, ay vətəndaş, sən valide xanımın seçki, deyək ki, sənədini imza eləmirsən, yoxsa yox. Bu texniki səbəbindən dolayı sən durub vətəndaşın qeydiyyatından imtina edə bilməzsən. Amma bir halda ki, qanunda bu zəruri tələb kimi qoyulub, Validə xanım, gərək siz imza toplayan adamlara başa salardınız, deyərdiniz, ciddi olardılar. Amma dediyiniz kimi, 500 imza toplamışsınız, onunla 40-ı qanunsuz olsun. 462 kifayət edir, davam edin.
Bəli, Qurban bəy, 11 dənə dedi xırdapara səhvdir, amma əsas səhv nədir? Bir də Qurban bəy, onu deyim ki, birinci dəfə, yəni komissiyanın sədri Həmid Mehdiyevdir, dedi ki, mənə dəmirçilər kəndindən imza toplayanda dedim ki, vərəqimin biri belə çorlanıb, ağartmışam, deyilər ağartmaq olmaz. Dedi, ağ vərəqin yoxdur, seriya kopya ilə çıxar. Dedim, var, bir dənə var, o əlzamın yığdığım bir vərəqin biri durur. Onu dedi ki, nə var? Onu kimdə deyilə? Adını bilmədim, bir komissiyaların üzvünün biriydi. Dedi ki, o narahat olma, olar. Nəysə Qurban bəy, mən onu çıxardım, sonra gəldim. Deməli, imzanı topladım, hamısı bir-bir, dedilər ki, yox, olmaz. Olmaz deyəndə, mən komissiyanın sədri Həmid Mehdiyev belə ərzə yazdırdı ki, düz nə qalası olsa, mən elə dedim orada. Ki, dəfə başa salmağınıza baxmayaraq, vərəqin biri çorak, dedim Həmid bəli, siz mənə heç nə başa bir dənə söz deməmsiniz ki, ağartmaq olmaz desəydiniz, mən bunu ağartmazdım. Siz seriya kopya olmaz desəydiniz, mən seriya kopyadan istifadə eləməzdim. Siz mənə heç nə deməmsiniz. Heç kəsən, Qurban bəy, mən bir təlimat almadım. Elə baxdım ki, nə deyirlər yuxarıda, ona uyğunda düz də yazmışdım hamısını. Yəni, ona uyğunda eləmişdim. Dedim, indi ki, elədi, vərəqdir də. Ağartmışam, çorlamışam, ayrı bir vərəq verin. Ərizə yazdırdı, bir vərəq verdim. Təsəvvür edin ki, mən 50 imzadan ötürü təzə səkimə kömək eləmişdim. 150 imza toplayası oldu. Qayıtdım, getdim həmin kənddə. O imza adların yazılığı var idi axı, o durur da məndə elə. Hamısında bütün vərəqlərində kopyasını, şəkillərini çəkmişəm, videosunu çəkmişəm, şey, 10 dənə vərəqdir, biri göç, hamısı ilə ki, hər ehtimala qarşı lazım olar. Deyim ki, sizə elə bir qurban bəy, ciddi bir şey dedilər ki, sabah, əsas sabah demirlər səni qeydiyyata götürməyəcək, əsas sabah bilinəcək, iclasda bilinəcək. Amma yəni o xırdapara, burada bir qar olub, bir dənə bir üsadın hərfin qrupunu belə ağartmışsan və yaxud da ki, bir nəfər bu beçərdən şey deyən. Amma əsas məsələ nədir? Yəni, sən imza toplamağa başlamamışdan qabaq hesab nömrəsi açdırmalıydı. Bir gün ondan qabaq. Niyə? O 91-ci maddəni və siz onlar özləri də çıxartdı, qoydu mənim qarşıma ki. Bir dəqiqə canı oxuyaq bunu. Əslən vətənlər, hamı diqqətlə qulaq assın. Cümlə burada belədir. Həmin hesab namizədin zəruri olan namizədin qeydiyyatı üçün zəruri olan seçici imzalarının yığılmasına azı 24 saat qalmış açılmalıdır. Xahiş edirəm, Azərbaycan dilində bilənlər bu cümləni siz necə başa düşürsünüz, məni zəhləyin. Həmin hesab namizədin referendum üzrə təşviqat qrupunun qeydiyyatı üçün zəruri olan seçki imzalarının yığılmasına azı 24 saat qalmış asılmalıdır. Qanun deyir ki, namizədin qeydə alınması üçün 450 imza yığılmalıdır. Burada da deyir ki, imzaların yığılmasına azı 24 saat qalmış. Bu cümlədə siz nə başa düşdünüz? İmzanı yığmağa, başlamağa qədər başlamamışdan 24 saat öncə asılmalıdır, yoxsa 450 imza yığılandan sonra asılmalıdır 24 saat müddətində. Siz nə başa düşdünüz? Azərbaycan bunu yazan adamın, dostlar, siz bu hakimiyyət o qədər ləhəqəsli alçaq adamlardan təşkil olubdur ki, bunlar qanunu da qəbul edəndə haradasa millətə kələk gəlmək üçün, soba istifadə eləmək üçün, xalqın əleyhinə istifadə eləmək üçün sözdə cümlələr seçirlər. Əgər doğrudan da o Valdə xanıma deyilən kimi, güya bu hesab imza toplamağa başlamamışdan qabağa açılmalı idisə, burada ilə Azərbaycanda yazardılar ki, imza yığmağa başlamamışdan 24 saat öncə Azərbaycan deyil, tərtəmiz açıq. İmza toplamağa başlamamışdan ən azı 24 saat qabaq hesab açılmalıdır. Belə yazılsaydı dostlar, təbii ki, hamı gedib onu eləyəcək, nə var ki burada? Mən şəxsən hüquqşünas kimi bunu oxuyuram, bunu belə baxa düşürəm ki, 450 imza yığılmasına azı 24 saat qalmış. Yəni 450 imzanı mən yığdım, bugün bitirdim, qutardımsa bundan sonra 24 saat. Mən bunu belə başa düşürəm. Qanunçular Məhkəməsi, sən necə başa düşürsən bunu? Fərhad Abdullayev, bu cümləni siz necə təfsir edirsiniz? Bu bir. İkincisi,
Dostlar, mən hesabın imza toplamağa başlamamışdan öncə açılmasının burada nəzərdə tutulmadığını və tam mənasız olduğunu bir şeylə söhbət eləmək istəyirəm sizə. Əgər qanunverici yazsaydı ki, başqa maddələrdə imza toplayan adam seçicilərdən imza alanda onlara həm də öz hesab nömrəsini verməlidir. Onlardan həm də seçki hesabına iyanə istəyə bilər. Onda bir ağlı batan şey olardı ki, hə, doğrudan da bunu düz edir, qanun verici. Bunu gərək əvvəl asasan ki, gedəndə imza toplamağı cəmaata verəsən. Bir şey yoxdursa, bu ümumiyyətlə bu seçki hesabının heç bir əlaqəsi yoxdursa imza toplama kampaniyası ilə, sən necə bunu istinad edib deyə bilərsən ki, yox, sən qanunu pozmuşsan. İki, mən ümumiyyətlə seçki hesabına ehtiyacım yoxdur. Nə pul yığacaqam zamanda, nə iyanı alacaqam, nə pul qoyacaqam hesaba. Heç pul da xərcləmə fikrim adam yoxdur. Heç təbiq də aparmayacaqam. Xalq məni tanıyır, xalq məni sevir. Oturacaqam evimdə, hərdən birdən çıxacaqam YouTube TV-lərində və ya özüm Facebook açacaqam, pulsuz pərəsiz təbiqatımı aparacaqam. Mənə pul xərcləmək lazım deyil. Sən hesabını inirəm. Kim lazımdan bu hesabı? Bu hesabı bəhanə eləyib və 91-ci maddəni heyə təfsir eləyib ki, güya imza toplamağa başlamamışdan qabaq açmalısan. Qətiyyən belə bir şey yoxdur, bunlar hamısı dostlar. Hakimiyyətin seçkini baykot praktikasıdır. Müxtəlif bəhanələrlə xalqı hərəkətə gətirə biləcək adamların qarşılanmağa çalışırlar. Yazıqlar, iləv eləyir. Valdə xəbərlə yaman qorxursan, ha. Bədvaxt ol, bədvaxt. Siz bir qadından belə ürküsünüzsə, görmür xalq ayağa qalxanda nələr olacaq, bəh, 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 bəh. Tələsməyin. Bir validə anadan belə it kimi qorxursunuz siz. Validə xanım, əvvəla mən sizə deyim ki, 91-ci maddənin bu cümləsini bəhanə edib, sizə imtina edə bilməzlər. Sizin imzalarınız, 50 imzalar deyək olmasın, 450-si kifayətdir, bu bir. İkincisi olacaq, olsun, verəcəyik Avropa Məhkəməsindən iş aparacaq. Bir deputatın 5 ildə almalı olduq əmək haqqını da Avropa Məhkəməsində tələb edəcək, orada sizə ödətirəcək. Heç narahatım edəməyin. Amma buradan da xalqa müraciət edirəm, dostlar. Hakimiyyət belə həyatsızcasına seçkini saxtalaşdırıb, bizim səsimizi uğurluyub, namusumuza sataşırsa, biz millət olaraq namusumuza sataşanlara qarşı ayağa qalxmalıyıq. O gün hansıdır? Nə vaxt, hansı formada qalxaq? İnşallah biz bunu müzakirəsində başlayacaq. Deyəsən, TikTok-da diyandı bu məsələ, elə mi? TikTok-da nəsə oldu. Mənə yoxluyurlar, deyirlər ki, yoxla ki, doğrudan da canlı adam da yoxladı düzəldi. İzahımı deyə bildi mi? Aydın oldu mu, Vadə xanım? Sabah siz o izləsə gedəndə onlara qandırarsınız ki, bu maddənin mənası budur. Qurban bəy, əslində mən özüm onu fikirləşəndə belə başa düşdüm ki, yəni mənə bu lazım olarsa, bəlkə mən piyada toplayacaq, sizin sözünüz, sizə mənə imzam lazımdır, yoxsa mənim hesab nə verəm lazımdır. Yəni mən onu sizə də dedim, dediniz ki, 24 saat qalmış verə bilərsən, apadım ayın 30 günü, o saatdə açdım, gətdim, verdim. Yaxşı, mən kimləsə pul dilənmək istəmək istəmirəm, mən öz piyada getmək istəyirəm, ya öz şəxsi kimsənədə imza lazımdır, mən onu belə düşün. Qurban bəy, heç bəlkə mən fikirləşdim ki, hələ bir gün ona da bax, müşrik madiyyəndə, həmin günü, dedim ki, müşrik, hesab nömrəsi nəyə lazımdır ki, hələ mən görək bir qeydiyyatdan keçirəm, ondan sonra hesab nömrəsi lazımdır ki, alıb qoyarsam bir tərəfə ki, məsəlçün, hə, yardım edeyim, mən təbliğat, təşviqat işinə aparım. Axı, bu indi nəyə lazımdır, dedi, yox, lazımdır, Valdə xala, biz onu bilməmişik. Sən də bu mənlə qabaq gedib ora. Valdə xanım, mən sizə bir sual verəcəm, xalqın gözü qabağında. Xahiş edirəm, səmimi cavab verəsiniz. Deməli, 91.1-ci maddənin birinci cümləsi belədir. Seçki fondunu formalaşdırmaq üçün xüsusi seçki hesabı mərkəzi seçki komissiyasının müəyyən etdiyi müvafiq bankda açılır. Siz bu cümləni başa düşürsünüz, yoxsa yox? Qurban bəy, mən belə başa düşdüm ki, onlar deyir ki, get hansı bankda, onlar mənə deməli idilər ki, mən gedib harada hesab nömrəsi açmalıyım, amma onu mənə deməyiblər. Ay, baba, sualım olsun. Bəs sualım budur ki, sizə imza vərəqlərini verməmişdən qabaq. Sizə dedilərmi ki, get hansı bankda hesab aç?
Xeyr, Qurban bəy, mənə heç bir təlimatlıq, heç bir şey demədilər. Elə vərəqi verdilər, gedim zəngi topla dedilər. Bu barədə sizin evinizdə yazılı bir məlumat gəlirmir ki, ay namizəd, bax, Mərkəzi Seçki Komissiyası filan bankı müəyyən edib. Mən şəxsən əsas vətəndaş hüquqşünasam bu günə bilmirəm ki, bu Mərkəzi Seçki Komissiyası hansı bankı müəyyən edibdir. Mən nə bilim ki, bunlar hansı bankla alverdədirlər ki, gedim o desəb olsun. Müəyyən edən MSK-dırsa, namizədlərə o deməlidir ki, get filan bankda aç. Deməyibsən ki, yox, sən nə haqqıma məndən bunu tələb edəsən? Qurban bəy, 30-u gün deyən kimi bir saat çəkməmiş, həmin günü mən getdim, hesab açdı, beyrək halkından dedilər, həmin gün dedilər. Hansı gün deyiblər, o gün də gedib açdırmışam. Üç gündə qabaq. Bəli, o 30-u günü. Yəni, sizlər də dedim, zəng edin ki, belə şey. Ayın ikisinə qədər vaxtınız var idi da sizin sənətləri verməyə. İmza toplam, qutarmağa verməyə qədər iki gün. Ayın ikisində verməliydiniz, düzdürmü imzaları? 31-də, Qurban bəy, 31-də. Yo, ikisi. İkisi avqust sonuncu günüydü. Elə dedilər, elə şey edinləmişdilər. Hə, Qurban bəy, amma ayın 30-u günü mən imzanı 500 nəfər, yəni həmin 10 vərəqi aparıq təhvirədə dedilər ki, sənətlər, və burada sənət əsliyi var, hesab nömrəsi açdırmamsa. Sən əvvəlcədən açdırmalıydı. Dedim, siz mənə dediniz, mən açdırmadım. Mən fikirləşdim ki, mən qeydiyyatdan keçərəmsə hesab açdıraram. Mən nəyimə lazımdır indi hesab açdırıb? O mənə nəyə lazımdır ki? Yəni, belə bir vəziyyət oldu. İndi onun sabahları onlar. Bugün dedilər ki, hələ bilmək olmaz, onun sabah iclas qərar verəcək. Sizin bu, əsas məsələ bu hesab nömrəsidir. Ayrı bir ciddi səhvim yoxdur mənim orada. Onda indi sabahları... Bəli, iclas olub qərar verməlidirlər. Nə qərar verəsə olsalar, yəni sabah yenə buradan çıxıb xalqa məlumat verəcəm. Həla. Valide xan, imza toplayanda xalqımızı bir daha yaxından gördünüz də onların məişətini, həyat tərzini. Xalq nə vəziyyətdədir? Qurban bəy, çox elə yaxşı yaşayan da var, amma çox insan belə ağzınacaqlı bir vəziyyətini gördüm. Hətta belə bir şey deyim, Qurban bəy, mən imza toplayan vaxt dəmirçilərdə bir nəfərə qabaqlaşdım, o mənim yanda Mehman Hüseynovun anası göstərdi. Dedi, bu da belə bir kimi, gedək səs verin. Dedi ki, mən özümə söz vermişəm ki, heç bir şey imza atmayacam. Heç bir kəsə nə mənası var ki, mən imzamı ucuz, bunun mənası, onsuz da yuxardan kimi təyin edirlərsə, o olacaq. Ay anam, ay bacım, dedi, özünü niyə incidirsən, niyə görürsən, niyə düşünsən qapı-qapı imzadan toplayırsan. İmza heç kəs gəlb toplamayanlar seçəcək. Dedim ki, gəl, mən də belə bir söz dedim, dedim ki, bəlkə bu trisimi qıraq, bu ilər imzanı toplayaq. Trisimi qıraq. Deyəndə baxdı üzümə, dedi ki, özümə andışmışdım, söz vermişdim ki, mən heç kəsə imza verməyəcəm. Amma gedə yana, sağ imza verəcəm. Gəldi, elə yoldaşının da, uşağın da, bəsqələrin gətirdilər, özləri yazdım, qoç etdilər. Yəni, insanların çox ümitsizləşməsi, mənası yoxdur. Hər kəs deyir bu sözü. İnan, Qurban bəy, onlar yaxşı bilirlər ki, tərtərdən mən qeydiyyatdan keçəsi olsam, yaxşı bilirlər ki, hər kəs bir nəfər olsun, tək bir nəfər də qaynaqdan, yəni bircə nəfər mən imza verirəm, mən yapın üzvüyəm, mən yüzbaşıyam. Mən yap nə desə, rayona, yəni müstəqim nə desə, o xalq düşməli. Nə desə, mən onu eləyəcəm. Yəni bu insanlar, belə insanlar maraqlanmır mənim qonşuma nə oldu, kimə nə oldu, nə baş verir. Kim hansı işi görür, müstəqim bu xalqa xidmət edir, yoxsa kimə xidmət edir. Müstəqim Məmmədovun tərtər icra hakimi, müstəqim Məmmədovun 2017-ci-də Qurban bəy dəfələrlə bu evirdən deyilib, işgəncə ilə öldürülmüş hərbislərin nəşi orada olub və bizim şəhid balalarımızı təhqir edirdi. Müstəqim hardan bilirdi ki, gün içində mənim oğlumu hardan tanıyırdı ki, mənim oğlumu təhqir edirdi müstəqim. Və yaxud da kimi. İndi bunlar amma o bir nəfər deyir ki, yəni, yap nə desə, mən yapın üzvəyəm, yüzbaşıyam, mən o yığacım. Bircə nəfərə rast gəldim Qurban bəy. Qalan insanlar hamısı, Allahın dostun, Allaha dua eləyənlər, Qurban deyənlər ki, kəş bu il rayonumuzdan, ana sən bir qadın, istəyirik ki, bir qadın öz rayonumuzdan olsun. Biz hamımız deyir, tökürüb səs verəcəyik sənə, həm də dəstəsini dəstəkləyəcəyik. Əksəriyyəti beləcə çox böyük isə bir nəfər də geri çevirmədi. Hara getirdə tanıyanlar əksəriyyət tanıdı Qurban bəy. Tək-tək insanla tanıdı, amma da tanıyırdı mən. Adamların mübarizə əzmi nə vəziyyətdədir? Deyək ki, sabah onların verdikləri imzaları rədd elədilər, sizin namizədinizi qeydə almadılar. Xalq sizin çağırışınızla ən azı
500 nəfər o imza verənlər və yaxud da imza verməyənlər tərtər cəmaatı həmin dairə komissiyasının qarşısına sabah gəlməyə hazırdırlarmı ki, siz xeyr ola bizim namizədimizi qeydə almırsınız, bizim hüquqlarımızı pozursunuz. Xalq ümumiyyətlə mübarizə hazırdır mı? Qurban bəy, o xalq inanası olsa ki, o baxır, əgər qeydiyyatdan keçsəm, təbliğat təşviqatı apardığım söz söhbətə, inan ki, daha çox olar. Onlar inanası olsa, insanlar həqiqətən qabaqki insanlar deyil. Hamı haqsızlıqdan cana doyur, insana elə bir ki, yaşamaq həvəsi ölür və insanlarda bir yerdə hüquq olmuyor, heç bir haqq ədalət olmuyor. Belə deyelim, haqlı haqsız çıxar, haqsız haqlı çıxar, şərrəni tutur əlindəki ovuzundakı alına, taz nəzarətdə olan, belə o qədər çox ümitsizlik, dövlətə qarşı etibarsa, belə nədir baxırlar hamı. Bilirsiniz də, Qurban bəy, sanki içi gözümüz qarşımız, qorxurlar. Aman Allah, dövlət hansı... Siz özünüz tərtərdənsiniz, yoxsa Naxçıvandan? Qurban bəy, mən Laçın rayonunun Ərdəşəvi kəndindənəm, özüm. 10 il orada oxumuşam. Astaradan? Laçın rayonundan. Laçın Balakəndədir, ardadır ki? Yox, yox, Qurban bəy, Laçın Kəlbəcər demirlər. Laçın rayonu... Laçın rayonuna mən. Laçın Kəlbəcər demirlər. Yəni demək istəyirəm ki, o dediyiniz o adamlar var ya, ruhdanşı adam, onlar da sizin olduğunuz rayonlandılar. Yox, yox, Qurban bəy, tərtərdən. Yaşadığınız yerdəndilər. Tərtərdən. Siz tərtərdən deyilsiniz, harada yaşayırsınız? Mən Laçından çıxandan, yəni ailə qurandan, 34 il, 35 il tərtərdə yaşamışam. Tərtər ayrı Qaracı qapanısında. Rəhmətliyin qızı, sizlə mənim bu Hacı xanım kimi danışdınız. Anası buna 7 il çörək verir, mən 50-60 çörək verirəm. O mənimkidir, anasınki deyil ki. Siz də tərtərsiz böyüdür, siz tərtərlisiniz. Nə olsun Laçında doğulmuşsunuz ki? Bəli, Qurban bəy, Allahım dostum, yəni mən tərtər deyəndə, həqiqətən mənim pusatı, vətənim uradı. Dedilər, dedim, mən bir dənə ən çox məni maraqlandan bir şey var. Tərtərin qəhrəman şəhər, orada yaşayan hamısı bir qəhrəmandır. Və tərtərə birinci elə bir məqsədim o idi ki, heç bir şey bacarmasam da, ən azı tərtərin qəhrəman şəhər olduğunu bir metr torpaq verməyib. Nə qədər mülkü şəhidlər verib, mülkü qaziləri var. Mənim sualım başqadır, Vahidə xanım. O adamlar da tərtərlidir. Astaralı deyil, Naxçıvanı deyil, Balakəni deyil, Bakılı deyil, nə bilim. Siz də tərtərlisiniz. Siz də onlar kimi qorxusaydınız, ətalətdə laqeyd qalsa olsaydınız, övladınızın özünüzün haqqını bərpə elətdirə bilərdinizmi? Yox, Qurban bəy. Siz ən azı özünüzü o adamlara nümunə çəkib, onları başa sala bilirsinizmi ki, ay bala, ay kişi, ay qadın, mən də sənən kimi insanam, sən də mənim kimi insansan. Sən məndən əski kişinin qızısansa, etiraf elə, mən bilim ki, əski kişinin qızısan. Sən məndən əski kişinin oğulsansa, bilim ki, sən əski kişinin oğulsan. Sən özün bir qadın kimi, kişi kimi, məndən əski adamsansa, bilim ki, məsələn, əski adam, sənə bizə istəməyim mən. Sən qapını açmayım mən. Axı, necə olur ki, mən, filan kəs, 6 il 7 diyamada mübarizə aparıb, haqqımızı istəyirik, bərpə elətdiririk. Sən burada başına qoyulur, oyun gətirilir, sən özü heyvan kimi aparırsan. Niyə? Ayə, insansan ağırsan. Və indiki düşdüyümüz vəziyyətdən, mən buradan tərtər cəmaatına da, Astralılar da, Balakən, Lənkəran, Bakırlara, Naxçıvanlara, Pünalara Bacan xalqına deyirəm bu sözləri. Düşdüyümüz bağır durumdan yalnız hərəkətlə çıxa bilərik. Baykotla yox. Əşi mənə nənə ilə yox, başa düşün. Hərəkəsizliklə bəladan qutarmaq nümunəsi tarix boyu olmayıb, olmayacaqdır. Bu, obyektiv qanunlara ziddir, dedim mən sizə. Newtonun birinci qanunu. Təsir eləməsən, bir şey dəyişməz. Bunu anlamaq lazımdır. Tərtər cəmatı da, astrallar da hazırlaşdı hamısı. Balakən, Lənkəran, Qazax, Tovuz, nə bilim, hamı, Oğuz, Şəki, hamı da salamlayıram buradan. Hazırlaşın dostlar. Xilas olmaq istəyirsinizsə, eyni gündə, eyni qaydada hərəkətə keçməliyik, qalxmalıyıq ayağa. Rejim görməlidir ki, millət qalxıd adı bezib millət. Yox, heyvan sürüsü kimi yaşamaq istəyiriksə bu günə də olduğu kimi, bir davam edək. Yaltaqlar yaltaqlar gerək, önündə necə olur? Mənim
Budur yaşama fikrim yoxdur. Ona görə bu yolda malımı, pulumu, uşaqlarımın xoşbəxtliyini, sağlamlığını, hər şeyin qurban vermişəm. Allah baxır, hər şey görür. Malımı, mülkümü dağıdıblar, ailəm dərbədər. Əlimdən mənim gələn budur, bunu eləyirəm. Sən kişisənsə, sənin əlindən nə gəlir, sən onu göstərərsən inşallah seçkilərdə, bu prosesdə. Valide xanım, ümid edirəm ki, ən azı siz öz şəxsi nümunənizi adamlara başa saldıqsa onlar ayılacaqlar. Biləcəklər ki, onlar sizdən əski kişinin qızı deyirlər. Onlar sizdən əski qadın və əski kişi deyirlər, elə ən azı sizin kimi ola bilərlər. Qurban bəy, inanın ki, mən onun hər tərəfli bir qoyun sürüsü olsun. Deyirəm, mən gələndə tərəkəmə ailəsinə gəlmişəm. İstəyir qoyun, quzu, mal, nə desəniz, onun hansısa sizdən yaxşı tərəfini bilirəm. Hər bir sahəsini bilirəm. Və yaxud da ki, cüzə saxlayırlar. Deyirəm, mən də sizin kimi o cüzənin 300-ünü, 600-ünü saxlamışam, hünçüqə 100-ünə saxlamışam, qaz ördək belə saxlamışam. Mən sizin birinizəm. Hansı əziyyət, hansı bir iş var ki, Allah təala mən o qədər hər bir işə bilmirəm. Elə bil, nə bil, buna ötürü yəqin yaratmışmış, bu misiyanı mənim çinimə qoymaq üçün yaratmışmış. Ola hər bir tərəfdən bir işlə məşğuldursa, siz hansı sayan deyəsiyə olsanız, hamısına başa salmışım ki, mən sizin birinizəm, bunu bilirsiniz. Siz, sən də bir valide anasan. Sən məndən də güclü ola bilərsən. Sən məndən də yaxşı övladını müdafiə edə bilərsən, haqqını tələb edə bilərsən. Bəli, insanların həqiqətən də, qurban bəy, bir bekara, indi bəlkə də bunlar ondan qorxur, təbliğat, təşviqat üçün, onların içində bir az çıxası olsam, inanın ki, tamam başqa cür alınır. İnşallah, inşallah onu başlayacaq. Dostlar, Sərdar Cəlaloğlu namizədini geri götürəndə gətirdiyi argumentlərdən biri də bu oldu ki, mən gördüm ki, heç-kəs getmir ora parti sədrlərindən. Mən fikirləşdim ki, mən tək keçsəm, o da neyəcəyəm? Birinci nümunə gözünüzün qarşısındadır. Valide ana tərtər hadisələrini tək çevirib, ha? Sonradan ona qoşulub cəmaat, dəstək verib zərər çəkmişlər. Elə zərər çəkmiş olub ki, 3-4 ildən sonra hələ də bu gündə ayılmayan, qoşulmaya zərər çəkmişlər var. Ha ki, bu gün prokurorluq iş qaldırıb, adamlar bərat alıb. Bu gündə yüzlərlə zərər çəkmiş vakit səsini udub oturub yerində danışmır. Kişilik satında ləyəqəti yoxdur, itirib, itirib ləyəqətin. Şəxsiyyətini itiribdir, adam hər şeydən imtina eləyibdir. Namus, qeyrət, əxlaq qutarıb gedib, bitib, ölüb, batıb adam. Amma valide ana bunu tək elədi, tək silkələdi, zəmiyyəti qaldırdı, yavaş-yavaş ətrafı böyüdü.